Ömrü mənə qalmış. Bu sizin halin cavab yoxdur mu? Bu qasqiri, mənim akı mahkam, mənim akı ahtankul, akı hakim, mənim domlu boğdur, akı fayzullu, mənim korkuları diyor. Mənim duruz az ki der, cavab yoxdur mu? Şabız gidiyor, hani roi, bani deyi morgun va, cavab yoxdur mu? Onun roi vaçağına bapuregi der. Hazırım mikroz yami ve canını bir türlü kıran, ve baraz bir 16, 12 to 16 metre hamile basıya karanak olur. Mənim bu تصمیم گرفته خلق جماعت دیوت مرغم اما کوما کرد سودین که ما باید همین راه سالی تو اوبوت کنیم گفته رحمت به همین تشکران کنند کنم کار رحمت به خیر سخور مانده که دامچه کوما کرد سوندم و همه همینو از نوم خودم از نوم عالی همون کارگر دستگاه جماعت رحمت مینداری خورو برو میرم تشکر رئیس تشکر Olmaz.